bilmirəm ki, bu bərdə polisləri oğullarla məlbirdir, oğullara kömək edirlər, nə şərəsi yaradırlar bilmirəm, onu mən deyə bilmərəm. Amma bunlar mənim heyvanı tapılmasına köməkdarlıq eləmirlər. Bərdə rayonu Qaradağlı kənd sakini Hümbətov Elşən ötən ilin oktyabr ayında mal qarasının oğurlandığını bildirib. Şikayətçi dəfələrlə Bərdə rayon polis şöbəsinə müraciətlər etsə də, hələ də oğurların tapılaraq məsuliyyətə cəlb edilmədiyini deyib. Bərdə rayonu Qaradağlı kəndində məşğulləşmişik, məlbur köşkünün. Hümbətov Elşən qorumaz oğurluyum. Oktyabrın 1-dən 2021-ci tarixdə mənim gibi bir önüzlü heyvanım oğurlanırdı. Bərdə polislərinə ərdə yazı vermişim ki, mənim heyvanım tapılmaqsa mağar köməkdarı verir. Bərdə rayonu polis məmurları mənim heyvanımın itmə müəyyənətindən gəlib baxan olmuyor. Mən axtaran olmuyor. Malı nə tərifdir, harada idim, niyə idim, nədən idim, nədən oğurlanım sənə mal? Gəlib baxış keçirmiyib ilə baxdı. Cənab Nazir, tidarət dəfələrlə telegrama vermişəm. Telegramanızın cavabı da gəlib. Cənab Nazir, vilayət müəllim, xahiş edirəm, Bərdə şöbəsi, Bərdə polis məmurları mənim bir heyvanımın oğurlanmasında mənə köməkdarlıq eləmir. Bilmirəm ki, bu Bərdə polisləri oğurlarla məlbirdir, oğurlara kömək edirlər, nə şərəsi yaradırlar bilmirəm. Onu mən deyə bilmərəm. Amma bunlar mənim heyvanın tapılmasına köməkdarlıq eləmirlər. Mən belə başa düşürəm ki, yəqin ki, bunlar oğurlardan əlbirdirlər. Oğurlara köməkdarlıq eləyirlər. Mənim heyvanım isməsindən, mən də özüm çatıb bir ailə balasıyam. Mənim özüm naxoşam, xəttəyəm, anam əlil, atam əlil. Xahiş edirəm, cənab nazir, bərdən polislərindən. Bir dəqiq yoxlamayla, dəqiq bir baxış keçsinlə Hümbətov Elşən Orman oğlunun malından, oğlanan malından niyə maraqlanan yoxdur? Təbəm nədir? Canaq nədir? Mən bir ailə şəhid ürdüyəm mən birdən. Ailə şəhidimiz var. Yəni xahiş edirəm, canaq nədirimiz. Bizim o haqda köməkdarlıq edir. Canaq nədir? Xahiş edirəm. Canaq prokuror, sizdən də xahiş edirəm. Dönə-dönə xahiş edirəm, hər ki nazirlərimizdən Bərdə rayonun polis şöbəsinə yoxlama versinlər, yoxlama baxsınlar, göstərsinlər, baxış etsinlər ki, görək, Bərdə rayonunda, bu nə öz başına alarsı, Bərdə rayonunda heç kim bu işlə maraqlanan yoxdur. Mənim malımı tapmaqda cənab prokuror, cənab daxilişlər nazirimiz, ikinizdən də xahiş edirəm, iki nazirlərimizdən xahiş edirəm, şəhid ailətinin biz kimi xahiş edirəm ki, mənim malımı sapaqda Bərdə polis təhlük şöbətinə yoxlamaq üçün bunlarla maraqlanıyor, bundan nəyə görə mənim malımı sapıb verirlər, sizdən çoxdur. Xahiş edirəm, sağ olun, varlıq, sizin mənim köməyinizi gözləyirəm, cənab nazirlərimiz.